Neyin sen burada? Sen neyin sen? Durdum gördüm yanımda yoksan. Ha yatabilmedim, uykum gelmedi. Sıkıldım geldim buraya. Gece gece ne işin var ki burada? Biraz papa için darıktım. İşin var burada? Yok Gönül, dedim ama papa için darıktım, ona göre geldim. Benim görmemi istemediğin otağa gizlice gelmeye ihtiyacı yok idi. Ne danışırsan ne sen Gönül, ne gizlice gelmeye? Narahat olma. Gücüne bak hasta eylem otağa. Gönül, sef başa düşürsen. Doğrudan yatabilmedim, geldim. Başa düştüm. İşim bitse gidelim yatak. Tek korkuram. Görürüm sen rahat olmayacaksın. Gel bak, gel geçin. Yok, lazım değil. İsteseydin vaktinde gösterirdin. Böyle zoruna girmiş kim olurum. Demek ki ben o kadar özüne yakın bilmirsin. Bence de her şey için tezdi. Gönül, doğrudan değilim. Gel bak, rahat ol. Ben de rahat oldum. Narahat olma, geç. Geç. Görürsen, papanın bir iki tane eşyasından başka hiç mi yok? Ama neden sen bir şey fikirleştirdin ki bırak kimse bıraksam narahat olarak? Sen baktın, narahat olmadım. Çok sağ ol. Gidey yatak. Gidey. Tahir'in şekli.
Bax. Nə oldu? Heç. Çox darıxmışdım sənə belə ürəkdən gülməyin üçün. Axır vaxtlar çox mısmırıqlı olmuşam deyəsən, hə? Tural, indi əlimi hərəkət elətdirə bildimsə ayağa da dura bilərəm, hə? Əlbəttə ki. Niyə də yox? Mən sənə demişdim, inanmırdın mənə. Sinirlər yavaş-yavaş qayıdır da. Yaxşı olar. Darıxma. Kəş səni buraxmazdım, hə? Burada müayinə filan eləyərdin, müalicə alardın. İndiyə bəkəm də qalxmışdın əvə. Bəlkə də. Amma ev yox da. Ev yox, əsas odur ki, hərəkət elətdirə bilirsən. Bunu belə qoymaq olmaz amma, bir həkimlə danışmaq lazımdır. Solmaz xalayla? Yox, əslində, mən istəmirəm xalayla danışaq, başqa həkimlə danışaq. Niyə? Yəni, niyə solmaz xala yox? Nə bilim, istəmirəm də desin. Amma yenə də danışaram da, danışaram ki, heç kimə işinə deməsin. Bax, tərfənir. Duracam və ayağa turalım. Mütləq, mütləq. Narahat olma. Hər şey yaxşı olacaq. Bax. Könül özü dedi bayaq. Nə tez? Necə yəni, nə tez? Bunlar yəni nə vaxt tanıdılar bir-birilərini evlənəcək qədər? Ay, Yaşar, daha indi gör, nə vaxtdan bir yerdədirlər. Qız da onun evində qalır da. Yəqin yavaş-yavaş yaxınlaşıblar. Nə mənada yaxınlaşıblar? Əş, mən nə bilim, nə mənada yaxınlaşıblar. Elə hər mənada yaxınlaşıblar. Könül də uşaq deyil ki. Yəqin ölçüb, biçib. Könül. Nədir ki, səni narahat eləyən? Məni narahat eləyən? Uşağımın gələcəkdə mənəvi atası olacaq adamın düzgün seçilməyi ilə olmasın. Nə olursa olsun, onun yanında böyüyəcək. Azər bəyən pis adamdır ki. Kim deyir ki, pis adamdır? Mən Azəri ancaq işlə bağlı belə tanıyıram. Mərd oğlandı, insanlara köməyə deyən adamdır. Amma mən onun şəxsi keyfiyyətlərinə bələddə öyləm axı. Sən narahat olma. Yəqin könül bələddir. Könül adam tanıyandı, sən də deyirəm danışırsan da. Sən elə bil, biraz pis oldun, ha? Nəyə pis oldun? Könülün ərə getməyinə. Nə boş-boş danışırsa, neysən? Mən niyə pis olunamıcam? Deyirəm də sənə. Görmürəm, pis oldum. Sən elə adamı bu önünə qoy. Bu nədir? Tahirin şəkilidir də, Könül. Azər görürəm də Tahirin şəkilidir. Bu otaqda nə işi var? Könül, nə olub sənə? Nə? Bu nə sorğu sual deyilsən mənə? Mənə demişdin ki, bu otaqda tək atanın əşyaları var. Amma elə deyil. Of. Könül, görürsən ki, atamın əşyalarıdır da. İndi bu Tahirin şəkili necəsə düşüb cibindən. Sən Tahirin məlumatı yazılan şəkili cibində saxlayırsan? Elə danışırsan ki, elə bil heç nədən xəbərin yoxdur.
Sən bilmirsən ki, mən bunların hamısı haqqında məlumat toplamışam. Bizim də haqqımıza toplamışsan? Biraz. Nəysə, könül, otağı gördün, rahatladın. Hə? Daha sualın qalmadı ki. Gidək yataq. Ver, Tahir'i ver. Bağım hele. Ha? Böyle? Böyle hareket etmem lazım. Gözü okşundu bana. Ve sen gelirdin. Gözü bir o şeyinde tapmamış lan. Ne var? Eliye bire. Babede eleme lazımdı. Ama öz başına elemeyeyim benze. Diye sonra. Karışmak kim olmazsın. Ama bence de hekim məsləhəti lazımdı. Ha. Eşe de, daha ne niye? Halaya deyirəm. Ümid edirəm deməz heç kimə. Mən solmaz halaya inanırım. Ne bileyim. Neyse. Gedim mən yavaş yavaş. Get. Nəsə lazım olsa denən ha mənə. Yaxşı. Mən də icazə versən arada gəlib gedim. Neyse. Gecən xeyirə. Gecən xeyirə lazım. Baxın. Yaxşı da öyrəyim. Danışdı axı. Elə deyildi Azər. Mən narahat eləyən şeylər var. Mənə bax. Nədir sənin narahat eləyən? Bax, deyirsən, mənim planlarım var. Sonra atan o gizli otağı. Sən bu gizliliyin mənim qorxudur. Qorxuram mən. Bəlkə də elə Yaşara yanaşdığın kimi mənə yanaşırsan. Könül, nə danışırsan sən? Orada mənim də şəklim var idi, ha? Bəlkə elə mən də sənin planının bir parçasıyam. Mən sənə evlilik təklif eləmişəm. Bu da yalandı. Hı? Bunun da yalan olduğunu düşünürsən. Nə bilim, bilmirəm, nəyə inanım. Könül, sıxılma. Sıxma özünü. Mənə diqqətlə qulaq as. Ailə mənim ən həssas yerimdir. Əgər mən sənə evlilik təklif eləmişəmsə, burada heç bir yalandan söhbət gedə bilməz. Bilirəm, amma... Mən səni başa düşürəm. Düzdür. İlk başda istəyirdim səndən bir rəşək. Qisas alaq, bir yerdə olaq. Sən özünlə razılaşmışdın. Amma sonra hər şey dəyişdi. Bu qədər qarışıqlığın içində məni məcbur edən nə idi ki, sənə evlilik təklif edeyim? Burada sevgidən başqa heç nədən söhbət gedə bilməz. Mən sadəcə səni sevdim.
Bu mənim planımda yox idi, düzdür. Amma həyat bilirsən də nədən ibarətdir. Həyat biz plan qurarkən başımıza gələnlərdir. Sənsə mənim başıma gələn ən gözəl şeysən. Əsər, mən də istəmirəm hər dəfə bu söhbət açım. Amma... Könül. Kəş sən mənim ürəyimdəki sənə qarşı olan sevgimi görə biləydin. Bu qədər qarışıqlığın içində mən sənə yönəlmişəmsə, burada sevgidən başqa heç nədən söhbət gedə bilməz. Yaxşı, danışdıq. Daha səni narahat edən heç nə yoxdur? Yox. Amma mənə bir də yalan demə, yaxşı? Mən sən başa düşməyə çalışıram. Başa düşməsən də düşməyəcəm. Amma mən yenidən yanılmaq istəmirəm. Yaxşı. Hikmət. Hikmət, yaxşısan? Aycan. Nə olub? Bütün. Necə mi heç nə görürəm, axı gələnlə elə fikirli oturmuşsun. Darıxmısan, ha? Hikmət, mən səni tanıyıram da. Yalandan gülmə mənə. De görüm, nə olub? Valla, bacı beş olmayıb, narahat olmayıb. Yaxşı, onda vacib olmayandı. Səbəb, doğrudan deyirəm, məhsus olmayıb da. Olur da, adam arada nələrsə haqqında düşünür də. Mən yordum, mən sən axır vaxtdır. Mənə görə oldu, hə? Evliliyi belə təsəvvür eləmədin, hə? Mə? Hə də. Mən xəstələndim. Elə üç ay mənim nazım çəkmirsən. Nə olar, bağışda da. Dəli səni sevim. Sənin nazın da mənə xoşdur. Özün də mənə xoşsan. Belə danışma. Yəni, mənim hər nazımı çəkirsən də. Mən də istəyirəm ki, sənin bir narahatçılığın varsa, sənə dəstək olum, ortaq olum. İstəyirəm, məndən az da olsa, heç olmasa bölüşəsən. Başa düşürəm. Amma doğrudan heç sevim. Yəni, özüm də bilmirəm. Biləndə deyəcəm sənə, yaxşı? Söz verirsən. Qaranxın indiyor musun? Heç elə belə. Nə olur? Mən dedim, ta gəlməzsən bugün. Niyə? Nə biləm, elə çıxıb getdin ki. Yox da, yox. Nətər çıxıb getməyim nasıl ol mənə, onu şahid eləmişəm. Evə gəlməyimi aid eləməmişəm. Keşkə mənim də bilir. Elə seçimim olaydı. Nə seçimin? İşə qarışmamaq. Niyə ki? Gül kimi Azər oğlundan partladırsan da. Azər oğlum da könül evlənmək təklif edir. Nə
Ne güzel, ne güzel. Yeznamız olur ha? Boş boş danışma. Niye? Bizden kız alır da pisliği be. Evet, indirim sana patinim ha. Niye? Kıskanıp eliyerse ne aksak kal birden. Hı? Hmm? Git, git aksak kal, git yat. Bu koca yaşında burada diyanmışsan, ışığı da söndürmüşsen. Git, git yuxuva haram kat. Git. Yuxu var ki haramda katı. Ne bakırsın özüne? Ne gözlüyük, ne sen? Ömür boyu ağzımın içine bakacak. Ha? Yoksa ömrünü uşağa həsr edəcək. Cavan kızı da da neynəməli? Azara bak. Lampa başa bak. Heç nə. Get. Gezən xeyrə görüşərik. Romantikanı pozmayaq. Mahnı koyursan. Benden olur mu okşamayın köpeği orada? Hiç misin yemek yerdin de? Anlatım, iştahım yoktu. Gece de yatmam sana. Ne vakit uyanırdım yok idi. Narat olma. Dilara! Ben... Mama gire gittim belki. Ne olur. İstesen sen de gelersen sonra ha? Bakalım da haberleşerik. Sen gidesi olsan haber öyle de yakışır. Yakışır. Dilara! Geler de yakındı. Gel de ha? Geldim de ne olur. Ben seni her defa yarım saat gözlemeliyim ha? Bilmirsen işe gitmek lazımdı. Koşu kim mesebleştirim? Neyse ben gittim. Demedin de sen ürəyi sıxan nədir? Narahat olma, her şey yaxşıdır. Gözləyirəm sən, gəl. Buna bax, mənə necə kobud danışır. Öz həyat yoldaşına çatanda çiçəyim, balım, böcəyim, pətəyim. Dayı demək, demək. Burada deyiblər, ha, yar baldan şirin olur. Neyse. Getdim mən, deyim mənə çatanda. Sağ ol. Sen ne burada yatıp kalmışsın ha? Ha bez mənim divanda yatmağda. Gel otağında normal yat da. Gez geldim da ses gelmek istemedim. Akşam biz papayla danışırdız ha? Sesimizi eşittim. Danıştık biraz. Meryem halaskilde kalır ha? Nereden bilirsin? Mama gitti. Orada kalır. Hayat ağır, orada kalır. Narahat olma ya. Gidip eriyen değilim. Sadece... ...yaxşı olmağını bilmek istedim. Aslında çok darıxıram onun için. Ama özümü söz vermişim ki Meleği unutacağım. Yaxşıdır ama. Normaldır. Yaxşı olsun. Ben istedim ki onun için en yaxşısı olsun. Olar inşallah. Sadece istiyordum, halallık aldım. Ben onun hayatını mahvedim. Ben...
Məncə ehtiyac yoxdur, Tahir. Bunu fikirləşməyin belə kifayət edir. Ay, çox şükür. Sizi belə mehriban görəndə bilirsiniz, necə xoşbəxt oluram uşaqlar. Öz gözümdə yarıya bu dəqiqə. Biz nə vaxt alaşmışıq, Almaz xanım? Heç vaxt, heç vaxt. İnşallah həmişə belə mehriban olarsınız. Amin. Birazdan gedəcəm Azərin yanına. İşə. Nə? Biz nə vaxt gedəcəyik? Az qalıb görün. Bu vəziyyət mənə qəribə gəlir. Hansı vəziyyət? Nə bilim, bu oğlan da Yaşar günlə. Yəni, elə bilirəm, doğrudan ailəvi yaxın. İndi biz evlənəndə onların ailəvi yaxın olacaq. Dəxilsiz də axı. Qız, nə ailəvi yaxın? Sən deyəsən, öz yalanlarına inananlardansan. Hə, valla inanıram. Elə bilirəm, doğrudan da ailəvi yaxınıq. Deməli, mən bomba oynamışam da. Düzdür. Almaz axır vaxtlar mənə çox kömək olur. Nə inəmək olar? Qurunun oduna yaş da yanır. Almaz da onların içində gedəcək. Fikirin nədir? Nə inəmək istəyirsən? Bax, könül, mən Yaşarla şərik olmaq istəyirdim. Şəriklik məsələsi həll olundu. İndi istəyirəm onun əlində nə var, hamısını alın. Onda missiya bitəcək. Yəni, tək malını almaq istəyirsən də, hə? Hələ, başqa nə olacaq? Heç nə. Olsun da olsun. Tez olsun, biz də çıxaq gedək. Sənin rahat həyat yaşamaq istəyirəm. Az qalı. Çox az qalı. Bilirəm. Bilirəm, sənin Azərin aran yoxdur. Mən haradansa başlamalıyam da işə. Oğlum, sən əminsən? Əminəm, mama. Danışdıq axı bunu. Mən evdə qaldıqca gizli şeylər gəlir mənim ağlıma. Elə ən yaxşısı geri başımı qatmaqdır. Yaxşı, mənim oğlum, yaxşı. O gün Azər özü dedik ki, nə vaxt istəsən, gəl otur. İstə sən, istəsən də. Bax da, Tahir, bax da, özüm görsün. Mən suda özümə söz vermişəm ki, heç nəyə qarışmayacaq. Oğlum, sən atanı niyə tək qoyursan ki? Tək qoymamışam. Anam, narahat olma. Tək dör. Həbs mənə də demirəm, tək dör. Mənim heç bir negativim zadım yoxdur. Yəni, işə qarışmıram, nə mən? Mənim üçün iş söhbəti bağlandı. Gedək, Tahir. Gedək, gedək. Dur, baba. Nədin, Sevil? Heç nə, otağa əl gəzdirirdim. Bu, istifadə eləmədiyim əşyalar var idi, onları yığırdım. Çox köhnə idi? Yox, bir-iki dəfə geyindiyim paltarlardı, inarsan. İstifadə eləmədiyim kosmetikalardı. Boş-boşuna yer tutur da. Hə, onda atma onların heç birini. Kiməsə verərək ehtiyacı olan bir adama işə yarayar da. Hə. Təptəzədir, yəni. Doğrudan çox yaxşı fikirdir, əla olar məncə də, bir işə yaramış olar. Hə, əlbəttə.
Siz de evde olanda almaz eləmirdi elə? Yok, bilmirəm ki ben. Eş, almazın yadına düşməz elə şey. Rəfqa xala, Hikmətə nəsə elə bir keyfi yox idi. Sən bilmirsən nə olub yenə. Mənə heç nə demir. Day olmaz da yazıq uşağımın keyfi ardan olsun. Niyə ki? Uşaq məsələsinə görə də. Nə uşaq? Ay Sevil qızım, sənin uşağının olmama ehtimalına görə. Qala, həkim dedi axı, belə bir şey yoxdur. Dedi ki, bu amma xəstəlikdən əvvəlki sözdür də, amma indi riskli ola bilər. Buna görə narahatdır. Bəs yaxşı, mənə niyə demir, sizə deyir bunu? Yox, mənə də heç nə deməyib. Mən sadəcə söhbət eləyirdik, yəni elə başa düşdük də. Görsən, olmur da. Sən də bax, narahat qalırsan. Nə bilim. Yəni, ortada heç nə yoxdur, heç nə də bilinmir. Buna görə niyə bu qədər fikir çəkir ki? Bax, Sevil, bəlkə gedək, biz təzən analizlər verək, bir dəqiqləşdirək, yoxlayaq. İstəmə, bezdim. Mən heç ora getmək istəmirəm axı. Bilirəm, amma axırıncı dəfə də birdən sonra gec olar da. Yox, mən bilmirəm, yəni necə olacaq. Elə bilirəm ki, yenə ora getsəm, yenə əvvəlki analizin cavabları çıxacaq qabağa. Sənin xəbərin var olanlardan? Azərdən könüllü evlənmək istəyir. Gecə gələndə papa yatmamışdı, öyle o dedim mənə. Görə, necə pis təsir eləyibsə, yoxsa da qaçıb yaşarım. Yox, nə dəxli, sən də öldürmüşsən. Necə ya, nə dəxli? Mən deyəndə də pis oldu da, o deyək hiss elədim. Yəni, uşağa görə pis olub da, yəqin. Turan, düz deyirsən, uşağa görə. Mən də inandım. Amma mən inanmıram, yəni elə bir şey ola. Elə bir şey olsa, öz əliyini aparıb könlü Azarın evinə niyə qoysun ki? Azar tema deyə. Nə bilim, nətər özün dürtüşdürdü qıza. Ay, Turan, sən Allah, nə istəyirlər eləsinlər, qurban olun. Tək bizdən uzaq olsunlar. Özlərdə xoşbəxt olsunlar. Mənə belə məntiqli gəlmir, könlün evlənməyi, Azərin evlənməyi heç çatmır da mənə. Nəsə var ya orada. Azər yenə nəsə plan qurub yəqin. Ay, yox, Tural. Mən heç inanmıram. Mən inanıram, amma yəni özlər bilər də cəhənnəmə kimi nə istəyirləsin. Tahirə səndim sən qızın yerini. Hə də oğlum, nəyiniyim? Deməyə bilmədim. Birdəm getmək istəsən? İstəməyəcək. Dərmanlarını vaxtı-vaxtında atır, sağalır, özünü də görsən. Görsən, necə yaxşılaşır. Günü-gündən yaxşılaşır. Tək əmə, tək elə olsun. Nə deyirəm ki? Bura bax, Tural. Qız necə də yaxşıdır. Yaxşıdır, yaxşıdır. Nəsə, getdim mən. Hara gedirsən? Bəs demədin, işə dayı getməyəcəm. Başaşma, mən işə getməyəm də çölə çıxmayayım. Yox da, de görüm, hara gedirsən. Mən bilməliyəm də. Anam, işinə başqa olur. Gəl, sən öpüm, gəl. Davay. Sənə qurban olaram. Dur da, dur, bir qabları yiyor, bir paltarları yiyor. Çünki predo almışam sən. Get, yiyo da ola. Mən yorum, mən kuşdukam qalmam.
Vicdansız. Ay şükür sana yarabbim. Ha, dur ne ayaktın sen? Sen. Ne oldu, ben niye yattım sana? Hı? Ay ne bileyim, yıkım geldi, yattım biraz. E seni 100 defa yıkmışam ey. Yazmışam. Niye götürmüşsün? İnan sana eşitmemişim, hiç bilmem telefon vardır. Ahırıncı defa olsun. Kişi buradadır. Kişi? Yoktu da yoktu. Görmüşsen hiç kes yoktu ki yatmışam. Ya ayıl da uyumusan sen. Biraz diri ol. İnanırsan gece yatabilmemişim. Gördüm hiç kes yok dedim, bir 5 dakika yattım. Sen imkan vermedin hemşek kim. Bilirim yoktu, bilirim. Maşına bakıp gelmiştim. Ayıl Ekber, sen çok yattın. Biraz iş görmeye lazımdı. Dikkatle bak bana. Ayıldın. Bu senedi Yaşar'a imzaladarsın. Ne senet ki bu? Senet dedi Ekber, neyine lazımdı? Deyirəm, apar imzalat ve salam ver. Necə eləyim yani? Apar qoy o birisi sənədlərin arasına, ver Yaşara, o da imzalasın da. Birdən oxudu. Elə vaxtı ver ki, oxumağa halı olmasın da. Ya necə eləyim də, onu necə eləyim? Əkbər, tıpoysan sən. Hər şey mən sənə deməliyəm. Bir şey də özün düşün elə də. Mən qorxuram axı Yaşar müəllimlə. Amma mən bir dən başqa təklifim var. İşləsən mən, bəlkə elə bunu özün imzaladasan. Yeter teklifdir. Maladis. Beynin işləyir də. Xəstəsən sən. Hı? Sən niyə qoymuşam mən bəs bura? Yorma məni, Ekber. Nə deyirəmsə onu elə. Apar o sənədi imzalat. Bəs salam. Yaxşı bir şey fikirləşərəm, görməyirəm. Dilara buradadır. Yox, qardaşının yanındadır. O məsələ də qaldı da, deyirəm. Qaldı. Nə məsələ, Ekber? Necə yəni, nə məsələ? Və sən demişdin, Dilarə məni sevəcək, biz bir yerdə olacaq, evlənəcəyik, uşaqlarımız olacaq. O qədər şey demişdin ki mənə, hamısı qaldı. Düzələcək də, Ekber, düzələcək. Biraz səbirli ol da. Sənə demişəm axı, həll eləyəcəm. Heç nə eləyə bilməyəcəksən. Nə qədər ki, o Tural var, o cəhənnəm olmayıb, heç nə eləyə bilməyəcəksən. Turalın da vaxtın az qaldı. Az qaldı. Hələlik onu biraz buralardan uzaqlaşdırmışım. Nə bazarsan, bu müddətdə elə. Doğrudan deyirsən? Doğrudan deyirəm. Gəlməyəcək də bura? Yox. Bu başqa məsələ. Başqa məsələ. Amma birinci bu sənədi imzalat, Ekber. Bu sənədi imzalat, ondan sonra eşq macəraları ilə məşğul ol. Yaxşı. Bilirsən də, bir dənə şey deyim sənə. Sənəd əgər bir gün ərzində təhvil veriləcəksə, bunun qiyməti başqadır. 10 iş günündə tamam başqadır. Bir ayda tamam başqadır. İndi sən də imkanlı adamsan, bəlkə bunu bir yüzdü ilə bir iş günündə hələlləyək. Yoxdur. Havaya eləyəcəksən bunu.
bonus olmayanda, həvəs olmayanda. Bəs ona görə bütün dünyada şirkətlər işçiyə bonus verirlər, nə bilim, ekstra nələrsə edirlər. Sən elə quru maaşa, quru maaşa. Adam işləmək istəmirik. Verəcəm sənə bonus, Əkbər. Deyirsən, amma eləmirsən də yəni. Yaxşı, mən getdim, Əkbər. Ayıl. Yatma. Yaxşı, yaxşı, yaxşı. Əli, əməli başda ağır deyil. Şuram nə ilə başladı? Vay. Sənə işiniz yoxdur, biraz yatıb. Sevil, ağrıyan yerin var? Yox, gərginəm biraz. Hə? Keçər yəqin. Salam, xoş gəlmişsiniz. Salam, sohbət. Nəcib xəbər eləmədən gəldiniz? Nə oldu xala? Yaxşısan, qızım, sən, hə? Yaxşıyam, hə? Uşaq üçün analiz verməyə gəldik. Başa düşmədim, nə uşaq? Yəni, uşaq olmama riskinə görə yoxlanmaq üçün. Ay, qızım, ay, Sevil, ay, Sevil. Niyə gözləmirsən, niyə bir imkan vermişsin gözünü verəsən, hə? Nəyə gecik dirəyə? Vaxtında bilək də. Nəysə, qızım, sən git, mən 13-cü palatada gözlə, mən də birazdan gəlirəm. Yaxşı. Axır ki, öz istədiyini elətdirdin, hə? Niyə imkan vermişsən ki, qız özünə gəlsin? Nə olub, axısı olmaz. Onları düşünmək günahdır, bəyə, hə? Əslində, bütün bunlar sən eləməliydin, sən xalasan. Sən danışmalıydın Sevil-lə bu barədə. Sən yaxşı bilirsən ki, Sevil-i stres yaşamaq olmaz. Bax, indi birdən cavablar yaxşı çıxmasa, onda nə olacaq, hə? Deməli, yaxşı çıxmamaq ehtimalı var və sən də bunu bilirsən də. Ona görə də bizi bura gəlməyə qoymurdun, hə? Rəfiqə, hər cür ehtimal var. Ola bilsin ki, yaxşı da çıxmasın. Hər şey ola bilər, Allahın işidir. Demək, belə olmalı da. Nəysə, sizə demək o qədər asandı ki, mənim içimdə nələr var, Allah bilir. Nəysə, qoy versin analizləri, qalan soran işidir, görək nə olur. Yaşar müəllim, salam. Salam, salam. Necəsən? Yaxşı. Xeyr, həmişə işdə gücdə qalır. Çox sağ ol, Azər. Sənə babı yaraşır. Mən bir dənə Yaşar müəllimdən danışım. Aa, problem yoxdur, mən Hikmətin yanındayım. Yaxşı, yaxşı. Otur da, otur, Azər. Hə, Yaşar müəllim. Nə oldu bu mallarla bağlı son qərarın? Niyə sifariş verək? Sözün üzrə hələ bilmirəm. Amma bilirsən nə var, Azər? Nəsə mənim ağlım bu işdən bir şey kəsmir. Niyə? Risk deyil bu. Boşa düşsən. Özdə ilin günün bu dövründə. O malları gətirərəm. Satılmazsa, batarım, neyim mən? Amma satılsa, iki qat qazanacaq, ha? Onu bilirəm, başa düşürəm. Amma bu riskə dəyərmi, yoxsa yox? Yaşar müəllim, mən nə vaxtsa sənə
pis bir məsləhət vermişəm. Güvən də mənə. Bilirəm, bilirəm. O malları mən sata bilməsəm, mənim üstümdə qalacaq. Mən deyirəm ki, satılacaq. İnan mənə. İnan da. Yaxşı, yaxşı. Qoy biraz keçdi, gözləyək. Oturaq. Bir məsləhət dəşək görək, neyini tələsmə. Yaxşı, nə deyirəm? Əgər sənin ürəyin belə rahat olacaqsa, elə olsun. Mən sənlə Tural barəsində danışmaq istəyirəm bir də. Bir məsələ ilə bağlı. İnanırsan, dünəndən beynimdən çıxmır. Tez istəyirəm üstünə düşək. Gəl elə xalamla danışmayıb, başqa həkim belə ağlıma heç kim gəlmədi, tapa bilmədim. Məncə də danış, amma denən ki, heç kəs bilməsin də. Yox, yox, deməz. Narahat olma, tapşırıram ki, deməz. Onsu da ayağa duran kimi gedəcəm. Hər dəfə də onu deyilən. Nə olur, deyanda bir dəqiqə. Danışmış xalqın məsələni. Bildim də, indi deyanda. Xala, necəsən? Yaxşıyam, Tural, sən? Mən də yaxşıyam. Deyinirsən, işləsən? Hə, işləyəm. Çoxdur işin? Necə ki, oğlum, var da biraz. Sənə bir yer atsam, ora gələ bilərsən tez. Tural, oğlum, indi əlimdə işim var. Bunlar sonra sənə zəmin. Xala, vacibdir, yəni gələ bilsən, indi gəl. Nə olub ki? Gəl də, deyirəm də, yaxşı bir şeydir, gəl. Yaxşı, Tural, yaxşı. Amma heç kimə demə, yaxşı, mama ilə demə. Yaxşı, yaxşı, narahat olma. Davay. Su, gəlir. Ona da əziyyət oldu, işi var idi bəlkə də. Hə, yaxı, nə əziyyət? Sevinəcək o da. Boş bekar bütün gün oturur. Xala, verdim ya analizləri. Hə, laf yaxşısın. Laf yaxşı. Rəfqə xala hanı? Çıxdı, intihar da olsa gələr. Mənim də vacib işim çıxıb getməliyəm. Doğrudan, nəsə olub xala? Yox, qızım, heç nə olmayıb. Köylü xəstələrimdən birindən əlaqəlidir. Yaxşı. Qızım, analizlərin cavabı da birazdan çıxacaq. İstəsən, gözləyə bilərsin. İstəməsən də gedərsən, sabah gəlib götürərsən. Hə, nə biləm, Rəfqə xala gəlsin, baxaq da, görə nə olur. Yaxşı. Sənə bir şey soruşmaq istəyirəm. Həcə. Yəni, bayaq soruşmaq istəyirdim, imkanı olmadı. Bax, mənə düzündür. Sən buraya bir xoşundan gəlmişsən, yoxsa səni məcbur eləyib. Bax, elə bir şey varsa mənə de. Bax, sən məcbur deyirsən, onun dediyi hər şeyi eləyəsin, sən onun köləsi deyilsən. Yəni, istədiyi hər şey eləyəsin, doğrudan köləsi olarsan. Yox, xala, nə məcburiyyət? Əslində, Hikmətin narahatçılığına görə gəldim. Yəni, özüm istədim gəlmək. Hikmətə nə olub, hə? Təzə durmuşsan sən ayağa xəstəlikdən. Elə bir ailəyə getmişsən ki, iki daşın arasında tez bir zamanda onlara uşaq verəsən. Məncə Hikmət narahatdır deyə belə eləyir, yəni əmin deyil deyə. Nə də olsa, mənə elə gəlir ki, Hikmət mənim arxamda dayanar yəqinə. Mən deyəmirəm ki, sənin arxanda dayanar. Əgər dayanmasa da, özü peşman olar. Neysə, sonra xala bala ikimiz bunu uzun uzadı söhbət edəyək, yaxşı? Yaxşı. Mən gedim indi. Ged, xala, ged. Nə oldu? Solmasana. Xalanın təcili işi çıxdı, ona görə getdi. Analizin cavabları da birazdan çıxacaq. Gözləyək. Əlbəttə gözləyək, gözləyək. Yaxşı. Yorulmayasın. Uf,
Tahir, necəsən? Nə var, nə yox? Sağ ol, qardaşım. Hə, xeyirsən. Sağ ol, qardaşım. Sağ ol, sən necəsən? Yaxşı. Xoş gəlmişsən, Tahir. Necəsən? Yaxşıyam, Clarissa. Necəsən? Şükür, mən də yaxşıyam. Necə gedir? Yaxşı. Sən də necə gedir? Elə də yaxşı. Sən nə edirsən, hə? Necəsən? Gördüyün kimi. Əgər dərdliyi soruşursansa, normalam, özümə gəlmişəm. Mən əslində... Ay, qız, narahat olma da. Özümdəyəm mən. İşə də başlayıram. Aa, bəlkə biz də başlayasan. İşçi axtarırıq, işimiz yoxdur. Nə deyirsən? Əgər istəyirsənsə, bizdən işlə. Yox, çox sağ ol, qardaş. Sağ ol. Azərlə bir yerdə işləyəcəm. Bax da, necə məsləhətdir. Sənin üçün harada yaxşıdır orada. Sağ ol, sağ ol. Amma mən səndən başqa bir şey istəyirəm, Hikmət. Nə? Mən mələyə görmək istəyirəm. Elə baxmayın, hə? Mələyin sağ olduğunu bilirəm. Xalasının apardığını da bilirəm. Mən onu görməliyəm. Deyirəm ki, bu solmazın qabiliyyətinə bax, hey. Sən xalasan, hey. Xala ana yarısıdır. Bir belə də olsun, onda xala qayğısı yox, deyə. Burada başçısı qızının həyatı həll olunur. Durdu, çıxdı, getdi. Həyatım həll olunur. Başa düşmədim. Yanda elə demirəm, amma hər halda bu balaca məsələ deyil də. Yəqin o sizin qədər böyütmür də məsələni. Böyük məsələ deyil, Sevil. Bilmirəm nədir. Harada qaldı bu həkim? Xoş gəlmişsiniz. Necəsiniz, Sevil xanım? Çox sağ olun, təşəkkür edirəm. Cavablar yaxşı çıxsa, doktor, biz də yaxşı olacaq. Anasısınız? Qaynanasıyam. Hə, başa düşdüm. Çıxdı cavablar. Hə, Solmaz xanım xahiş elədi ki, cavabları tez çıxardaq. Çox sağ olun. Necədir, nə oldu, necə çıxdı? Əvvəla onu deyim ki, hər şey Allahın əlindədir. Cavablar necə olursa olsun. Olmayacaq. Olmayacaq, bilirdim də, bilirdim, bilirdim. Biraz sakit olun, xanım. Narahat olmayın. Olmayacaq. Olmağına olacaq, amma təəssüf ki, analizlərin cavabı o qədər də ürək açan deyil. Siz hamilə qala bilərsiniz. Amma həyatınız üçün bu çox risklidir. Xala nə deyirdi sən? Deyirdi, düzələ bilərsən də, hə? Deyir deyə deməyin, amma düzü mən inanmırdım. İnanmırdın, amma gizlin hərəkətlər edirdin, hə? Xalam gilə vəziyyət o qədər pis idi ki, yəni tək məşğuliyyətim buydu. Bütün gün otaqda idim, mən də fokuslanmışdım hərəkətlərə, hərəkət etdirməyə çalışırdım ancaq. Bağışla məni. Bağışla ki, sözüm üstündə dura bilmədim. Keçdi day, danışmayaq bu barədə. Gəldi xala. Gəlsin xala, görək nə deyir. Sevinəcək yəqin o da.